Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış iki otağa düzəlmə mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Xırdalanda köhnə bazarın yanında. Əsas prospektin kənarında yerləşir. Bir otaqdan iki otağa düzəldilib 16 mərtəbəli yeni dikilmiş binanın 5-ci mərtəbəsində yerləşir. Bura mənzilin giriş qapısıdır. Sol tərəfdə yerləşir mənzilin yataq otağı. Mənzil şəxsi istifadə üçün təmir olunub, yaşayış olmayıb. Bura mənzilin yataq otağıdır. Burada mənzilin çıxı eyvanı yerləşir. Burada mənzilin sanitar qovşağı yerləşir. Burası mənzilin qonaq otağıdır. Qonaq otağı studiya tiplidir. Mətbəx burada nəzərdə tutulub. Qonaq otağında da mənzilin eyvanına çıxış var. Mənzilin qiyməti 74 min manatdır, sənədi müqavilədir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.